Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi bu ilin geridə qalan müddətində üzə çıxan yalançı əlillik hallarının sayını açıqlayıb. Aparılan araşdırma nəticəsində məlum olub ki, 6 ay ərzində 2600 əlillik təyinatı saxta tibbi sənədlər əsasında tərtib olunub. Həmin əlillik təyinatları ləğv edilib və təyin olunan sosial təminat növləri üzrə ödənişlər dayandırılıb. Nəticədə illik 9,5 milyon ümumi gözlənilən xərclər üzrə 225 milyon manat vəsait dövlət büdcəsində qalıb.